As-salatu ve selamu ala abdihi ve rasulihi Muhammedin ve ala alihi ve sahbihi ve selleme teslimen kethira amma ba'd. Elhamdülillah, hamdolsun ki biz Ramazan süfrelerinden, iftar süfrelerinden bir süfrede yığışmışıq. Ve elhamdülillah iftarımız elədik. Bu 21. iftarımızdır. Ve bu bizim için büyük fırsatdır. Allah tarafından bize verilen büyük bir paydır ve büyük bir nimetdir. Ve həqiqətən də Ramazan ayının axırıncı 10 günleri Ramazanın əvvəlki 2-10 günündən və həmçinin gecələri də 2-10 gecəsindən xeyirlidir. Və biz Allahın bizə olan lütfu ilə və rəhməti ilə biz o son 10 gecəyə daxil olmuşuq. Və bu son 10 gecə Peyğəmbər sallallahu aleyhi və səlləmin önəm verdiyi, xüsusi dəyər verdiyi gecələrdəndir. Və bu sonun gecədə Peyğəmbər sallallahu aleyhi və səlləm əhlini tərk eləyərdir. Əhlini tərk eləyərdir və məsciddə, öz məscidində eytiqafa çəkilərdi. Eytiqaf, yəni bir yerdə dayanmaq, bir yerdə qalmaq və bir yerdə məskən salmaq deməkdir. Və Peyğəmbər sallallahu aleyhi və səlləm məsciddə eytiqaf eləyərdi. Bax, əgər imkan olsa, hansısa məscidlərin birində eytiqaf elə. 10 gecəni eləyə bilməsən də, ev yoxdur, bir gecə elə. Və ya bu məğribdə daxil ol məsciddə, o birisi məğribdə məsciddən çıx. Bazarsan 2 gün, bazarsan 3 gün, nə qədər bazarsan, o qədər eytiqaf elə və orada Quran tilavəti ilə və zikr eləmək ilə, dua ilə məşğul ol. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm sonuncu 10 gecədə bu ibadətlə məşğul olardı. Və bilirsiniz ki, sonuncu 10 gecə Peyğəmbər sallallahu aleyhi və səlləm xüsusi dua öyrədib, hansı ki bu 10 gecəyə xasdır. Təbii ki, başqa günlərdə də o duanı eləmək olar, lakin Peyğəmbər sallallahu aleyhi və səlləm Ayşə radiyallahu anhəyə deyir ki, əgər 10 gecəyə çatsan, Ramazanın axırıncı 10 gecəsə çatsan, bu duanı eləməyi unutma. Və o duanı yəqin ki, çoxunuz bilirsiniz. Allahümmə innəkə afuvun tuhibbul afvə fəafu annə. Və ya tək deyirsən sözün üçün fəafu anni. Allahım, sən əff edənsən və əff eləməyi sevirsən fəafu anni. Mə əff elə. Allahdan rəhim diləmək, Allahdan rəhmət diləmək və əff istəmək və bizim hər birimizin ehtiyacı olduğu bir məsələdir və hər birimiz möhtacıq Allah təalanın əffinə və rəhmətinə, mərhəmətinə. Çünki insan naqisdir. İnsan naqisdir və o naqisliklərini nə iləsə doldurmalıdır, tövbə ilə, istiğfarla, Allahdan əff diləməklə. Və həmçinin Ramazan ayının sonu yaxınlaşdıqca fitr zəkatı verməyə yaxınlaşır. Buğdadan, arpadan, qreçka, dənli şeylərdən, un, makaron və başqa. Hətta bəzi alimlər deyir ki, yəni əhlin, o yerin əhlinin yediyi yeməkdən. Yəni, məsələn, orada nə yiyirlər ondan vermək olar. Təqribən 2 kilo yarım, 3 kilo versən daha yaxşıdır hər bir ixtilaqdan çıxmaq üçün. Onu pulla çıxardmaq olmaz. Yəni, pulla çıxardma. Aparıb, məsələn, 20 manat vermək kiməsi, ala mənim fitrə zəkatımdır, o cür versən sayılmır. Lakin kimsə alırsa, fitrə zəkatlarını, pulunu yığıb, sonra gedib onu alırsa, eyb etməz. Ona verəsən, o da sənin üçün alsın, bu kəfil tutmaq deməkdir. Kəfil tutarsan kimisə, o sənin üçün o işi, o ibadəti yerinə yetirər. Kim bayram namazından sonra çıxardacaqsa, artıq sədəqə sayılır. Fitrə zəkatı sayılmır. Çalış bayram namazından bir gün, iki gün qabaq çıxart ki, qoy kasıb müsəlmanların evində bayram abu havası, bayram abu havası, bayram əhval ruhiyası olsun. Və bu Ramazanın son 10 günlərində həmçin iştihad elə Quranı tamamlamağa. Çünki biz Quranı oxuyuruq ki, tamamlayaq bu ayda. Çalış bu ayda, cəhd elə, iştihad elə, əgər nəsə qalıbsa, biraz naqisli olubsa, kamilləşdir son 10 gündə və çalış, tamamla. Özü də görürsünüz ki, yəni yarışan adam yarış meydanında artıq finişə çatanda sürətin çoxaldır. Var gücün qorurdu. Çünki artıq aydındır. Bir də buna şans verilməyəcək ki, bir də oranı qaçsın. İndi biz də o təqribən o sona çatırıq.
burada gerek sürətimizi çoxaldaq, hətta qabağda, öndə, keçib gedənlərdə olaq. Zikir və dua, Quran tilavəti və təravih namazları, bunlara qoşul, hətta qədir gedəsini idrak edəsən, hətta qədir gedəsini çatasan. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, kim Ramazanı və bir rivayətdə qədir gecəsini iman və Allahdan əcrin diriyərək qalxar sayağa, Allah onun keçmiş günahlarını bağışlayar. Allah təala Quranda buyurur ki, qədir gecəsi 1000 aydan xeyirlidir, o da 83 ildən çox xeyir və 83 ildən xeyirlidir. Bəlkə bir kişinin ömrü deyil 83 il, lakin Allah təala onu bir qədir gecəsində yerləşdirib, çalış ondan istifadə elə, çalış ondan payın olsun, biraz namaz, biraz Quran, biraz dua, hətta o gecənin fəzilətini sən də idrak eləyəsən, sən də ona yetişəsən. Əgər məscidlərdə təravih namazını qılsan, mütləqdir ki, axırıncı 10 gündə sən qədir gecəsinə düşmüşsən. Və hər gecədə biraz Quran oxusan, biraz dua eləsən, sən qədir gecəsinə düşmüşsən. Və çalışma hansısa gecəni, hansısa gecədən fərqləndirmək, çalış hamısını eyni, bax, axırıncı 10 gündür, fərqi yoxdur, cütü və yətəki fərqi yoxdur. İbn-i Kəsir Rahimullah deyir ki, Allah Teala əgər qədir gecəsini ildə gizlətsəydi, ilin hansısa bir gecəsində dəyərdi ki, onu axtarmağa. Dəyərdi onun üçün hər gecə qalxmağa. O ki, qaldı Ramazanda, sonra Ramazanda deyib, axır 10 gündə, axır 10 gündə deyib tək gecələrdə. Bunda da axtarmayan daha Allah nəyəsin ona, yəni Allah Teala nə qədər şans verib. Ona görə bu məsələlərə mühüm baxmaq lazımdır, ciddi yanaşmaq lazımdır. İnşallah az qalıb, çox qalmayıb. Daha da ciddi və daha da iştihadla çalışmaq lazımdır. Hətta Allah Teala müvəffəq eləsin bizi bütün xeyir əməllərə, hətta bizi yaxşı və salih insanların zümrəsinə yəni qatsın. Allahdan istəyirəm ki, Allah Teala bizə xeyir nəsib eləsin dünya və axirətdə. Allah Teala etdiyimiz ibadətləri qəbul eləsin və iftar süfrəsini qəbul eləsin və ən gözəl süfrə iftar süfrəsidir. Peyğəmbər sallallahu əleyhi və səlləm yemək yeyəndən sonra dua eləyərdi. Həmişə deyərdi ki, sizin o süfrənizdə iftar eləyənlər yemək yesin. Yəni bu əzəmətli bir duadır. Sizin süfrənizdə iftar eləyənlər çörək yesin. Bu, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm etdiyi duadır. Elhamdülillah görsənə ki, iftar süfrəsi ən əzəmətli və ən gözəl süfrədir. Allah bizi bu süfrədə cəm elədi, elhamdülillah. Allah təala bizi bağışlasın, bizim günahlarımızı bağışlasın, əfv eləsin. Və sallallahu nəbiyyə Muhammedin və alə aləhi və səhbihi. Allah razı olsun. Allah razı olsun.